Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Bakı Ekspo mərkəzində 16-cı Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı, Kaspian Agro və 28-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi, Interfood Azərbaycan sərgiləri ilə tanış olublar. Ümumilikdə sərgilərdə 31 ölkədən 479 şirkət iştirak edir, 9 ölkə isə milli stendlərlə təmsil olunur. Kaspian Agro və Interfood Azərbaycan sərgilərinə Amerika Birləşmiş Ştatları, Almaniya, Belarus, Gürcüstan, İtaliya, Niderland, Şri Lanka, Rusiyanın regional qrupları, eləcə də bu iki deputant ölkə Tunis və Çexiyadan olan milli qruplar qatılıb.